21 yaşlı qadın əri və anası tərəfindən cinsi zorakarlığa məruz qalıb. Big Az xəbər verir ki, çıxılmaz vəziyyətdə qalan gənc qız acı taleyini Baku W-sə danışıb. Onun həyatı hələ yeni yetmə çağında məhv olub. 17 yaşı tamam olmadan təhsilini, bacarıqlarını və ən əsası insanlara inamını itirib. Atasının üzünü görməyib. Hələ körpəykən atası onları atıb. Yüngül həyat tərzi keçirən anasının səhvləri üzündən onun da həyatı məhv olub. Anası ondan canını qurtarmaq üçün 16 yaşında nişanlayıb. 17 yaşına çatmadan ərə verib. Əvvəlcə əri, sonra isə anası tərəfindən kişilərə satılıb. Yaşadığı həyatın uçurum olduğunu görən və anasının onun üçün seçdiyi yolu bəyənməyən qadın pulla görüşdüyü kişilərdən birinin köməkliyi ilə şirkətlərin birində işə düzəlib. Həyatını təmiz səhifədən başlamaq istəsə də, çirkli keçmişi üzündən bunu edə bilmir.